Dünən gecə saat 23:48-də episentri Ağdamda olan 5.7 ballıq zəlzələ Bərdə, Tərtər, Ağcabədi, Zərdab, Ucar, Ağdaş rayonlarını sirkələyib. Təkanlar nəticəsində Bərdə, Ağdam və Tərtər rayonlarında 300-ə yaxın evə ziyan dəyib, 4 ev isə tamamilə dağılıb. Azərbaycanda xarici ölkələrdən maliyyələşən kivlərin casus hesab olunmasını nəzərdə tutan qanunun qəbul edilməsi təklif edilib. Deputat Aqil Abbasın parlamentdə təklif etdiyi qanun haqqında fikir bildirən hüquqşünas Ələsgər Məmmədliyə görə bu, konstitusiyada öz əksini tapmış, hər kəsin məlumat yaymaq hüququna tamamilə ziddir. Baş prokurorun birinci müavini Rüstəm Usubov 4 vəkil barəsində tədbir görülməsi üçün vəkillər kollegiyasına şikayət göndərib. Müraciətdə əsasən siyasi işlərə çıxan vəkillər Nemət Kərimli, Əsəbəli Mustafayev, Aqil Layiç və Fəxrəddin Mehdiyevin adı var. Onlar Usubovun vəkillər istintaq sirri və ictimaiyyəti çaşdıran məlumatlar yayar kimi ittihamlarını qəbul etmirlər.